Dövlət Təhlükəsizlik Xidmətinin Velosiped İdman Klubu və Azərbaycan Velosiped İdman Federasiyasının təşkilatçılığı ilə bayrağımız qurur mənbəyimizdə devizi altında keçirilən velo yürüyüş Aznift dairəsindən start götürdü. Artıq ənənəvi olaraq hər il keçirilən velo yürüşdə Dövlət Təhlükəsizlik Xidmətinin rəisi Mədət Quliyev, Dövlət Təhlükəsizlik Xidmətinin Velosiped Klubunun və Azərbaycan Velosiped İdman Federasiyasının üzvləri ilə yanaşı, həm də həvəskar velosipedçilər iştirak edirdi. Neftçilər prospekti boyunca hərəkət edən yürüyüş təkcə paytaxt sakinlərinin deyil, turistlərin də marağına səbəb oldu. Bugün Azərbaycan həm də idman ölkəsi kimi tanınır. Bunun nəticəsidir ki, paytaxt Bakı müxtəlif mötəbər beynəlxalq idman yarışlarına ev sahibliyi edir. Öz maraq dairəsi ilə seçilən velosiped idmanı da son illər xeyli uğur qazanıb. Bu baxımdan Dövlət Bayrağı günü münasibəti ilə bayrağımız qurur mənbəyimizdir. Devizi altında velo yürüyüşün keçirilməsi həm də təsadüfi deyil. Velo yürüyüş Heydər Əliyev mərkəzinin qarşısında başa çatdı. Elşad Həsənli, Tural Qurbanov, Nailə Babayeva xəbərlər.